Azərbaycanın Təhsil Nazirliyinin sədrliyi ilə keçən iclasda Mikayıl Cabbarov bu il Bakıda 5-ci dəfə baş tutan beynəlxalq humanitar forumun əhəmiyyətindən danışdı. Prezident İlham Əliyevin bu forumun keçirilməsinə güclü dəstək verməsinin önəmini vurğuladı. O, bu il ölkəmizdə multikulturalizm ilinin elan edildiyini bildirərək, Azərbaycanın bu baxımdan dünyada yeni körpülər saldığını dedi. O, müzakirə olunacaq mövzuların aktuallığına diqqət çəkərək, Prezident İlham Əliyevin rəhbərliyi altında ölkəmizdə insan kapitalının, ümumilikdə humanitar sahənin inkişafı istiqamətində mühüm işlərin görüldüyünü diqqətə çatdırdı. Multikulturalizmin müxtəlif modelləri, nəzəriyyədən humanist dünyaya doğru mövzusunda dəyərmi masanın rəhbəri İtaliyanın Link Campus Universitetinin prezidenti Vincenzo Scotti yüksək səviyyədə təşkil olunan bu tədbirə görə Azərbaycan tərəfinə minnətdarlıq etdi. Ölkəmizin multikulturalizmə bütün dövrlərdə bağlı olduğunu dedi. Scotti vurğuladı ki, bu forumu digərlərindən fərqləndirən əsas xüsusiyyət onun nəzəriyyədən daha çox təcrübəyə əsaslanmasıdır. İnsanların kütləvi yerdəyişməsi şəraitində insan kapitalının qorunmasının önəmi davamlı inkişafın əsası kimi mövzusunda dəyərmi masanın rəhbəri, BMT baş katibinin köməkçisi Rəşid Xalikov mərzəsində vurğuladı ki, son illərdə dünyanın müxtəlif yerlərində ağır humanitar böhranlar baş verib. Bu böhranlar nəticəsində xeyli sayda qaçqın kütləsi yaranıb və indi onların problemlərinə diqqətin göstərilməsi günümüzün ən vacib məsələlərindən birinə çevrilib. Rəşid Xalikov bu məsələ ilə bağlı dünya və regional səviyyədə müzakirələrin aparılmasının əhəmiyyətli olacağını bildirdi. TASS İnformasiya Agentliyinin baş direktorunun birinci müavini Mikhail Qosman jurnalistikanın informasiya dövrünə transformasiyası və onun sivilizasiyalar arası dialoqun təmin olunmasında rolu mövzusunda dəyərli masaya rəhbərlik edəcək. O, Azərbaycan prezidentinin güclü dəstək verdiyi bu forumun öz auditoriyası baxımından artıq səmərəli olduğunu dedi və Azərbaycanda mövcud olan multikulturalizm ənənələrinin ölkəmizin inkişaf tempinə uyğun gəldiyini bildirdi. O, dünyadakı qlobal problemlərin media ilə işıqlandırılmasında son dərəcə diqqətli olmağın əhəmiyyətindən danışdı. İnformasiya resurslarının dövlətlərin milli təhlükəsizliyinə mane olmamasının vacibliyini vurğuladı. Davamlı inkişaf və ekoloji sivilizasiya mövzusunda dəyərmi masaya rəhbərlik edən Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva Azərbaycanın tarixi, mədəniyyəti və təbiəti barədə danışarkən ölkəmizin şərqlə qərb arasında yerləşməsinə diqqət çəkdi və bu amilin Azərbaycanda zəngin mədəniyyətin formalaşmasına təsir etdiyini bildirdi. Davamlı inkişafa ekoloji problemləri həll etmədən nail olmaq mümkün deyil, deyən Leyla Əliyeva, 2011-ci ildə təsis olunan IDEA İctimai Birliyinin fəaliyyəti və nailiyyətləri, gənclərin maarifləndirilməsi, təşkilatın layihələri çərçivəsində görülən tədbirlər barədə məlumat verdi. Qeyd etdi ki, hər kəs eyni planeti və ümumi gələcəyi bölüşür və ətraf mühit problemləri qətiyyən sərhəd tanımır. Hamımız bilirik ki, ekologiya və sivilizasiyalar bir-biri ilə ziddiyyət təşkil edən ifadələrdir. Çünki sivilizasiyalar min illər boyunca qlobal ekologiyaya zərər vurub. Nəticədə bugün biz belə bir vəziyyətdəyik ki, bütün planetin sağ qalması təhlükə altındadır. Bununla belə, ekoloji sivilizasiya konsepsiyasının üzə çıxması onu nümayiş etdirir ki, indi daha çox insan bu vəziyyət barədə məlumatlıdır və ətraf mühiti qorumaq üçün hərəkət etməyə istəklidir. İrqimiz, dinimiz, adət-ənənəmiz və inanclarımızdan asılı olmayaraq hamımız eyni planetdə yaşayırıq və hamımızın ortaq gələcəyimiz var. Ətraf mühit problemlərinin sərhədləri yoxdur. Onlar ölkələrimizi hədələyir və yalnız birlikdə çalışaraq və bir-birimizə dəstək verərək biz müsbət nəticələrə nail ola bilərik. Əfsuslar olsun ki, bugün bir çox hallarda bəşəriyyət nəinki təbiətə məhəl qoymur, hətta onu bilərəkdən məhv edir. Planetimiz böyük təhlükədədir və vaxt bizim əleyhimizə işləyir. Bir çox heyvanların sağ qalması və ekosistem təhlükə altındadır. Müşahidə olunan ekoloji təhdidlərə baxmayaraq, son illərdə beynəlxalq ictimaiyyət tərəfindən ətraf mühitin mühafizəsi və biomüxtəlifliyin qorunması istiqamətində mühüm addımların atıldığını, o cümlədən Paris bəyannaməsi və davamlı inkişaf məqsədləri istiqamətində nailiyyətlərin əldə olunduğunu deyən Leyla Əliyeva ölkəmizdə IDEA və tərəfdaşların nəsli kəsilməkdə olan bir çox heyvan növlərinin mühafizəsinin gücləndirildiyini diqqətə çatdırdı. Leyla Əliyeva çıxışında FAO-nun sıfır azlıq təşəbbüsündən də danışdı. Molekulyar biologiya, biofizika, biotexnologiya və müasir tibb sahəsində kadr hazırlığı məsələləri, innovativ və etik problemlər mövzusunda dəyərmi masanın rəhbəri, Amerikanın Illinois Universitetinin professoru Mark Rosenblatt tibb sahəsində aparılan tədqiqatların humanitar fəlakətlərin aradan qaldırılmasında mühüm rol oynamasının əhəmiyyətindən danışdı. Rusiya Elmlər Akademiyası rəyasət heyətinin üzvü Aleksandr Bugayev bildirdi ki, o forum çərçivəsində texnologiyaların konvergensiyası və gələcəyə dair proqnozlar 21-ci əsrin əsas çağırışları mövzusunda təşkil olunacaq dəyərmi masaya sədrliyə edəcək. Bugayev Azərbaycanda təhsilin və elmin inkişafına dövlət səviyyəsində güclü dəstəyin verildiyini deyərək, Rusiya və Azərbaycanın elm sahəsində qarşılıqlı əməkdaşlığının səmərəli olduğunu bildirdi. O da rəhbərlik etdiyi dəyərmi masada mötəbər qonaqların olacağını və maraqlı müzakirələrin keçəcəyinə əminliyini ifadə etdi.